Bölgə əhalisinin 75%-ə qədərinin tez-tez diş həkiminə müraciət etməsi heç də ürəkaçan nəticə deyil. İçdiyimiz suyun normalara cavab verməməsi sakinlərin səhhətinə təsirsiz ötüşmür. Suda bizdə yol çatışmazlığı var. Bu da bölgəmizə qoz ağaclarının çoxluğu ilə əlaqələndirmək olar. Qoz ağacları bildiyimiz kimi yodu çəkdiyi üçün suyumuzda yod çatışmazlığı var və bu da bizim dişlərimizə təsir eləyir, səhhətimizə də həmçinin. Uşaqlıqdan demək olar ki, yəni, bu problemlə üzləşmişik, amma stomatoloqa təbii ki, sonradan gec müraciət etdiyimizə görə problemə daha da yəni, üstünlük təşkil edib. Həkimlərin sözlərinə görə suyun 1 litrində 1 mg xlor olmalıdır. Amma təəssüf ki, bu bölgədə suyun tərkibinin normada olmaması böyüklərlə yanaşı balacaları da çətin vəziyyətdə qoyur. Uşağa görə gəlmişəm, uşağın dişləri xarab olubdur. Qabaqdan dişlər gəlir, əyri-üyrü şeylər. Kəsini çəkdirmişəm. Bütün çürük olub gedir. İlk olaraq ləkə şəklində əmələ gəlir, sonra getdikcə böyüyərək boşluq formasında yaranır. Vaxtında həkimə edilən müraciət isə bu problemi nisbətən azaldır. Mütləq ftor əlavəli, yod əlavəli müxtəlif vitaminlər uşaqlara mütləq təyin olmalıdır. Keyfiyyətsiz su ilə suvarılan meyvə tərəvəzdən istifadə isə problemin digər tərəfidir. Suyunda yod çatışmayan rayonlarımızda, xüsusilə şimal qərb bölgəsində suyun yodlaşdırılmasına böyük ehtiyac var. Pərvanə Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.